Salam müəllimlər, hər vaxtınız xeyir. Bugün ödənişsiz WhatsApp qruplarında paylaşdığım integral aid 3 maraqlı sualın izahını verəcəm. Birinci sual görürsünüz, integral həll edin deyir. Sual burada. Aha. Demək bərabərdir. Aha, gəlin görə bunu necə həll edə bilərik. Bunu həll etmək üçün əvəz etmə üsulundan istifadə edəcəm. Sinus kvadratı x-a bir u desəm, yaxud da u bərabərdir sinus kvadratı x yazsaq, hər tərəfi diferensiyallasaq, du nəyə bərabər olacaq? Du bərabər olacaq. Sinus kvadratı x-in törəməsi 2 sinus x, bir də sinus x-in törəməsi kosinus x dx. İndi bu hissə, bax bu 2 sinus x kosinus x, bu sinus 2x deməkdir. Onda du olur sinus 2x dx. Aha, du nədir? Sinus 2x dx'dir. Sinus kvadratı x-a u demişik. İntegralımız hansı şəkildə olacaq? İndi onu göstərəcəm. Bax, sinus 2x dx hissəsi var burada. Həmin hissə du-ya bərabərdir. Onda integral olacaq sinus u. Sinus kvadratı x-in yerinə u yazdım. Əvəzləmə etmişdik. Sinus 2x dx də du-ya bərabərdir. Yazdıq du. Yaxşı. Onda bu nəyə bərabərdir? Mənfi kosinus u. Çünki kosinus x-in törəməsi mənfi sinus x-dir. Mənfi kosinus x-in törəməsi sinus x-dir. Plus c. Bundan da sualımız tamamdır. Bu da bərabər. Gətirib onun qiymətini yerinə qoysaq, mənfi kosinus u-ya nə demişdik? U nə idi? Sinus kvadratı x idi. Sinus kvadratı x plus c. Bu da oldu bizim sualın, integralın həlli. Cavab olacaq hansı variant? B variantı. Keçdik ikinci suala. İkinci sual müəyyən integral idi. İntegralın qiymətini tapın deyir. Bu modul tipli integrallarda, yəni bu tip suallarda mütləq şəkildə baxmaq lazımdır modula, modulun içinə. Modulun sıfırına. X kvadrat bərabər 1, x bərabər plus minus 1. Mənfi 3-dən 1-ə qədər mənfi 1 var ortada. X-in mənfi 1 qiymətində ifadə 0 olur. Mənfi 3-dən mənfi 1-ə qədər, yəni mənfi 3-dən mənfi 1-ə qədər x kvadrat minus 1 0-dan böyük bir ifadədir. Amma mənfi 1-dən 1-ə qədər olan, yəni mənfi 3-dən 1-ə qədər hissəni bölürük 2 yerə. X kvadrat minus 1 0-dan kiçikdir. Ona görə biz integralı iki şəkildə, iki formada parçalayıb həll edəcəyik. Çünki modulu açmaq istəyirsə məcbur o buna. Bir dəfə yazacağıq integral mənfi 3-dən mənfi 1-ə. Bu hissədə dedik ki, x kvadrat minus 1 müsbətdir. Onda moduldan olduğu kimi çıxacaq. X kvadrat minus 1 dx. Üstə gəl mənfi 1-dən 1-ə 1 baxacaq. Bu hissədə demək x kvadrat minus 1 0-dan kiçikdir. O zaman modulu açanda olacaq 1 minus x kvadrat, yəni əksini çıxardacaq dx. Bərabərdir. Və gəlin indi bu integralları həll edək. X-in kubu bölü 3 minus x mənfi 3-dən mənfi 1-ə üstə gəl. X minus x kubu bölü 3 mənfi 1-dən 1-ə. Bu da bərabər. Hesablayaq bunu. Mənfi 3-ün kubu mənfi 27, 3-ə böləndə mənfi 9, plus 3. Daha doğrusu birinci mənfi 1-i yerinə qoyacaq. Olacaq mənfi 3-də 1, plus 1. Mənfi 3-i yerinə qoyduq mənfi 9, qarşıdakı mənfiyə görə plus 9. Burada da mənfi 3-i yerinə qoyduq 3, olacaq minus 3. Üstə gəl, 1-i yerinə qoysaq 1 minus 3-də 1. Mənfi 1-i yerinə qoysaq mənfi 1. Qarşıdakı mənfiyə görə olacaq plus 1. Burada da mənfi 1 yerinə qoyanda müsbət 3-də 1 eləyir bu mənfiyə görə. Amma bir dənə də qarşıda mənfi var. Çünki çıxma olur orada. O deyil minus 3-də 1. Yaxşı. Mənfi 3-də 1, mənfi 3-də 1, mənfi 3-də 1. Bu 1 eləyir. Bu müsbət 1-dən bunları aparıram. Nə qalır? Qalır 1, 1, 9, 11, çıx 3, bərabər 8. Demək ki, sualımızın cavabı nə oldu? 8C variantı. Keçdik üçüncü suala. Üçüncü sualı görürsünüz.
fx 3 minus x 2x minus 3 x 2'den kiçik və 2'den böyük isə bizə deyir integral 1'dən 3'ə fx plus 1 dx integralının qiymətini tapın. Burada x plus 1 olduğuna görə x plus 1'i gəlin x-a gətirməyə çalışaq. X plus 1'ə bir u desək, yəni u bərabərdir x plus 1 əvəzləməsi aparsaq. Aha. Onda fu bərabər olacaq. Fu bərabər olacaq nəyə? Daha doğrusu fu yox da. İndi biz belə yazaq da. İntegral 1'dən 3'ə sərhədləri müəyyən edək öncə. Sərhədləri müəyyən edək. U bərabər x plus 1 əvəzləməsi aparaq. Bu öz yerində. Onda u yaxınlaşanda nəyə? X əgər yaxınlaşanda daha doğrusu 1'ə, x 1'ə yaxınlaşırsa buradan çıxır ki u yaxınlaşacaq 2'yə. X nəyə yaxınlaşıb? Yuxarıdan sərhəd nədir? 3'dür. X 3 olanda daha doğrusu u nə olacaq? U olacaq 4. Onda integralımız bu şəkildə olacaq. İntegralımız olacaq. İntegral 2'den 4'ə fu du şəklində fu du. Yəni x plus 1'in diferensialı, yəni du elə dx-ə bərabər olur burada. Bax bu u bərabər x plus 1-dirsə, du nədir? Du elə dx-dir. Yəni dx-in yerinə biz du yazacağıq. Bu əvəzləməni ilə burada yazaq. 2'den 4'ə fu du. İndi gəlin fu'ya baxaq. Funksiyanın özündə. Amma 2'den 4'ədir sərhədlər. Yəni 2'den böyük qiymətlərində bu hissədə baxacağıq. Yəni funksiyamız olacaq 2x minus 3. Bu bərabər olacaq. İntegral 2'den 4'ə 2u minus 3 du. Bax biz bunu həll edəcəyik. Bu da bərabər 2u'nun iqtidai funksiyası u kvadrat minus 3u oldu. Sərhədlər də 2'den 4'ə. 4'ü yerinə qoysaq 16 minus 12 minus 2'ni yerinə qoyanda 4 3 gün 6 plus 6 olacaq. Bu bərabər 22 minus 16. Bu da bizə verir 6. Demək 3-cü sualda da düzgün cavab nə olacaq? C variantı. Bax bu da belə. 3 sual paylaşmışdım sizlə. 3'ünün də izahını verdim. Belə. Sağ olun. Gecəniz xeyrə qalsın.